Bugün yeni gənclərlə tanış olacaqsınız. Mədəniyyət və incəsənət gələndə seçmək istəyirdim. Ona görə də yəni elə mədəniyyət və incəsənət seçdim. Mədəniyyət və incəsənət olsun. Baxmısınız gözəl kimi televiziya tamaşasına? Çox təəssüf baxa bilməmişəm. Yəni ki, amma yəni şən və məzəli lətifələr buradan Şəki ağlına gəlir. Şəki lətif. Boş vaxtlarım olduqda futbol oynamağı və eləcə də baxmağı xoşlayıram. Bir hobbi kimi isə Türk dünyası, ölkələrinin mədəniyyəti, dili, adət-ənləri haqqında məlumat toplamağı sevirəm. Öyləmi? Maraqlıdır, çox maraqlıdır. Hansı maraqlı faktları misal üçün daha çox onların dilləri haqqında, yəni bizim dilə uyğun sözləri çoxdur. Lakin fərqli tərəfsiz olan sözlər də var. Bu yolda araşdırmalar edirəm də, yəni maraqlı. Maraqlarım futbol izləmək, baxmaq, həmçinin digər idman növlərinə də baxmaq, Formula 1. Məsəl üçün. Formula 1. Siz Formula Bakıda, biz bilirik ki, Formula 1 yarışları keçirilir. Orada bir gönüllü olaraq iştirak edirsiniz mi? Qeydə alınmışdım, amma sonradan fikrimi dəyişdim, getməyəcəm. Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinə daxil olmuşam. İxtisasım radio, rabitə, radio və televiziya verilişlərdir. Aha. Yəni siz gələcəkdə nə məşğul olacaq? Texniki işçi. Televiziyada? Hə. Yəni, siz bizim kollegamız olacaq, belə demək olar. Əgər bilikləri qaydaya salınmıyıbsa, nə qədər çox bilsən, təfəkkür o qədər zəif olacaq. Bu sözləri İngiliz filosofu və sosiologu Herbert Spencer söyləyib. Həqiqətən, hər işdə olduğu kimi, bilikdə də pərakəndəlik istədiyimiz nəticələri əldə etməyə mane olur. Elə bizim yarışmada da, biliklərin qaydaya salınması vacib şərtdir.